Salam Yafəs bəy. Bu yaxınlarda statusu paylaşmışdınız. Məcburi köçkünlərin ağır həyatından belə deyək status yazmışdınız. Həmin statusda bir az skandala səbəb olmuşdu. Bu nə ilə bağlıdır? Məcburi köçkünlərin indiki durumu həqiqətən mi siz yazan dərəcədə ağırdır? Yəni bu qədər ağırdır, acınacaqlıdır. Mən özüm də məcburi köçkünəm. Cəbrayıl rayonunun Süleymanlı kəndindən məcburi köçkün çıxmışam. Bu məcburi köçkünlərin yaşadığı yerdə mən də yaşamışam. Qohumların yanına getmişəm. Sonra jurnalist fəaliyyətimlə bağlı Qaşqın yaşayan yerlərlə əlaqələrim olub, gedib gözümlə görmüşəm. Sonra 2 dəfə deputatlığa namizəd vermişəm özümü. İmza yığmaq üçün bu Qaşqında yaşayan məntəqələrə getmişəm və onların necə bir ağır şəraitdə yaşadığını görmüşəm və dəhşətə gəlmişəm. Demək, vəziyyət belədir. Rayonlarda bunlar bizim mənim bacanağım, qohumlarım çadırlarda qalırdı. Biləsi var, imişdi, yaxın o arasında bir ərazi var orada. Deməli, o 25 ilə yaxın bir müddətdə onlar çadırda qaldı. Onlar təzə qaşqın düşəndə İrandan onlara nə bilim düyü, lobya, müəyyən məhdud miqdarda ərzaq verirdilər. Və bunlar onunla təskinlik tapırdı. Və elə düşünürdülər ki, 500 aya bir ilə qayıdacaqlar öz yerlərinə. Belə gəldi 25 il. Mən ümumiyyətlə 25 il çadırda qalan bir toplumun sağlam siyasi, ictimai düşüncəsinə, sağlam bir vətəndaş olmasına mən inanmıram. Yəni, necə ola bilər 25 il bir insan çadırda qala? Orada bizim qohumlarımız vardı çoxlu, yerlərimiz vardı. Onların hamısı reumatizm xəstəliyi tutdu, böyrək xəstəliyi tutdu, soyuqdan xəstəliyi tutdu, ölən öldü, qalanlar da şikəst oldu. Deməli, orada iş də yox idi. Onlar hələ bu sosial müdafiə mərkəzlərinə rüşvət verib, demək olar ki, 90% özlərinə 50 düzətmişdilər və 50 pulu alırdılar. 50 pulu alırdılar, yardım alırdılar, dolanırdı və bu cür acınacaqlı bir durumda yaşadılar. Bu qürursuz bir həyatdır. O ki qaldı Bakıda. Bakıda da bunlar deməli, Sovet dövründən qalan bütün zavod, fabriklər birisi işləmədi də, sonra dayandı. Bunların yataqxanalarında, institutlarının, telefonlarının, peşə məktəblərinin bütün yataqxanaları qaşqınlarla doludur. Məktəblər, bağçalar, Sexlərin bunları girib sexlərin içində 3-9 kvadrat, 12 kvadrat sınıq-sınıq taxtadan, sınıq-sınıq kərpişdən, nə bilim, daşdan, əllərinə nə gəldi bir töyüq indi kimi 9-12 kvadrat bir yer düzəldib. Bunlar bu sənaye istehsal meydançalarının içində yaşayırlar. Və onlara gün düşmür. Gün düşməyən yerdə böyüyən uşaq necə olacaq? Uşaq sıçamı kimi böyüyəcək də? Kimdir günahkar? Qoy bunların vəziyyətini danışam, sonra günahkarını deyəcəm. Deməli, bütün... İndi Bakıda tibbi... Bakı Dövlət Universitetinin, bir də Neft Kimya İnstitutunun, bir də 9-cu mikrorayonunda bir Titanik deyirlər, təcili yardım xəstəxanasında yaşayan qaçqınları çıxardıb, ev veriblər. Qalan Bakıda yaşayan qaçqınların 98%-ı elə gəldiyi yerdə necə məskunlaşıblar, elə də qalıblar. Məsələn, yataqxanada qaldılar. O baş-baş yataqxanada bircə dənə mətbəq var. Bu bir yataqxanada, bir etajda, bir koridorda 30-40 ailə yaşayır. Bunlar bir mətbəqdən necə istifadə edir? Bir otaqda qalırlar. Sonra indi 25 il keçir, bunların uşaqları da böyüyüb. Bu yataqxanada bunların uşaqlarına elçi gəlir. Bu yataqxanada bunlar töyürürlər. Yəni, bunlar necə bu cür vəziyyətə dözürlər? Sonra qaşqı məktəblər açıqlar Göya Bakıda. 2-3 tənə otaqda orta məktəb. 2-3 tənə otaqda orta məktəb. Mənim məsələn uşaqlarım hamısı yalla çox uyurdu. Gəldilər burada qaşqı məktəblərində hamısı savadsız oldu. İndi hamısı bir şoförlə biri fəhlədir. Yəni oxuyamadılar. 3 dənə orta məktəb açmışdılar. Cəbrayıl rayon Mərcanlı kəndi orta məktəbi. O 3 otağın da biri direktorun kabineti idi. 2 otaqda orta məktəb olar. Deməli sinifin biri girirdi, yarım saat pətrol birisi girirdi. Biri bu cür acınacaqlı bir şəraitdə qaşqınlar yaşayırdı. Mən ümumiyyətlə qaşqınlar həmişə ictimai-siyasi fəaliyyətlərinə həmişə narazı olmuşam. Bu Qarabağlılar biraz mütli bir toplumdur.
Mən həmişə belə bir zarafatla demişəm, demişəm ki, Qərbi Azərbaycanlıları, Naxçıvanları 25 il çadırda saxlamaq olmaz. Bu Qarabağlılar necə bir mütü toplumdur ki, 25 il çadırda qalır. Bunu doğrudan deyirəm. Mənim düşüncəmə görə, Naxçıvanlının bir Naxçıvanlının, bir Naxçıvanlı qaçqın düşəkdir. Naxçıvanları 25 il çadırda saxlamaq olmazdı. Onlar ictimai fəal insanlardır. Qərbi Azərbaycanlılarda, yəni onlara da Ermənistanlılar deyirik. Onları məsələn mən düşünürəm ki, 25 il çadırda saxlamaq olmazdı. Ermənistanlılar tərtərə qaçqın düşmüşdülər. Qaçqın düşəndən 2 ay sonra gəlib o kətdə tələb eləmişdilər ki, kolxoz sədri bizim kətdən olacaq. Yəni doğrudan biraz gülməli bir şeydir yəni. İkinci bir tərəfdən ki, bunlar öz haqqını müdafiə edən insanlardır. Gör necə olub ki, 2 aydan sonra kət düşüb kəndin içinə, deyib ki, kolxoz sədri bizim kətdən olacaq. Bu o demək ki, bunlar tələbkarlar, haqqını tələb edən qurumdur. Bu Qarabağlılar çox mağmur, çox mütli insanlardır. Mən heç vaxt Qarabağlılardan deyək ki, belə ictimai siyasi fəallığı aşağı olduğuna görə bunlar dövlət də bunları saymır, hökumət də bunları saymır. Milyonlarla pul xərclənir küçələrə, parklara, yollara, stadionlara. Bunlar zirzəmilərdə qalır. Yəni 25 il zirzəmidə dövlət vətəndaşına niyə baxmır ki? Mən baxmamın səbəbini görürəm ki, bunlar mütü bir insanlardır. Mütü bir insanlardır. Və ona görə də bunları saymır. Yavuz bəy, o yazdığınız haqqında keçək. Orada yazında qeyd etmişdiniz ki, məcburi köçkün olmağı utanıram, vəsiqəmi cırmaq istəyirəm. Bu emosiyadan irəli gəldi, yoxsa həqiqətən səmimi şəkildə belədir? Yox, mən çox adam elə belə ki, nəysə bir ani, bir 5 dəqiqə qalıb bir emosiyanın məhsuludur, yox. Mən həmişə acıqlanmışam. Həmişə Qarabağlıların belə ictimai-siyasi fəaliyyət səviyyəsi, ictimai-siyasi fəallığının aşağı olmasından gerilənmişəm. Həmişə bir Qarabağlı kimi də, bir yazısı kimi də, bir jurnalist kimi də, həmişə demişəm. Siz düşünün, bu boyda Qarabağlıların bir ictimai təşkilatı yoxdur. Bir yalandan bir Qarabağ azadlıq təşkilatı var, o da heç bir nə azadlıq təşkilatıdır. Tamerlan Qarayev səhvlikdən çıxıb qaydanda bir müddət arada boş qaldı, bir Qarabağ evi yaratdı. Qarabağın yığıldı başına bir çay. Tamerlan təzdən başqa ölkəyə səfir təyin olundu və o Qarabağ evi fəaliyyətini dayandırdı. Yəni bu Qarabağlıların bir lideri yoxdur ki, bunları bir yerə yığa. Özlərində ictimai siyasi fəaliyyət yoxdur. Siz təsəvvür edin ki, bu cür böyük bir toplumun bir təşkilatı yoxdur, bir yerə yığışanı yoxdur. İkinci bir tərəfdən, bu 25 ildir bu Qarabağlılara gətirib deputat təyin edirlər. Bu Qarabağlılar heç olmasa bu cür ağır vəziyyətdə yaşayan insanlar, torpaqlardan yetmiş insanlar, bir deputat olmalıdır hər rayonun bir milli məclisdə ki, onların çətin durumu milli məclisdə vaxtaşırı, məsələlər qaldırılmalıdır, dövlət baxmalıdır. Bu Qarabağlılar o bir rayonlarda da olur, deputat çətir təyin edirlər. Amma onlar evi var, eşiyi var, yəni onlar buna dözə bilər. Amma Qarabağlı, bir Qarabağlı niyə dözsün ki, bunu gətirib haradasa bir başqa, Qarabağlı olmayan bir başqa bir adamı, Naxçıvanlılardan, Ermənistanlardan, yəni bir Bakırdan gətirib bunu rayonuna deputat qoysunlar və o da onlara baxmasınlar. Yəni, mən hələ görməmişəm ki, bu Qarabağ rayonlarından olan insanlar özlərinə bir deputat seçələr, öz haqlarını tələb eləyələr. Mən özüm Cəbrailliyəm. Məsələn, mən valla belə Lord mənimlə seç, Cəbrailli olmağımda belə bəzən utanmışam. Ki, Polat bir Lord 95-ci ildə dərsən səhvələməmsə, Cəbrailliyədən deputatlara namizət vermişdi. And olsun Allaha, mənə o seçki komisiyonu seçdiyən bir qohumum mənə dedi ki, Polat bir Lord Cəbrailliyədən cəm 11 səs yıldı. Cəbrailliyədən cəm 11 səs yıldı. Amma Cəbrailliyədən ona Mahmud Quliyev, sonra onu icra başçısı qoydular. O səslərin 90%-ni toplamışdı. Nə Mahmud Quliyev öz səsini qoruya bildi, nə Cəbrailliyələr onun səsini qoruya bildi. 11 səs toplayan Polat Birloğlu Cəbrailliyənin deputatı oldu. Bu belə bir Cəbrailliyələr, belə bir toplumu mən necə sevim? Bu mənədə mən Cəbrailliyələri sevmirəm. Qarabağlıları sevmirəm. İctimai siyasi fəaliyyət çox aşağıdır. Bu boyda Qarabağlıların bir ictimai təşkilatı yoxdur. Bir, axşam bir yığışıb bir yerə bir fikirlərini bölməyə bir cəmiyyətləri yoxdur. Bir mədəni cəmiyyətləri də yoxdur. Bir siyasi cəmiyyətləri lazım bir tərəfə. Yəni bu mənada mən Qarabağlılardan narazıyam və o Tiçovu adlandırmaq da bu mənada yəni bir növ yandığımdan demişəm ki, yəni zirzəmidə yaşayan bir adam niyə bir ictimai siyasi təşkilat olmasın, niyə bir çıxıb deməsin ki, bu dağıtdığınız milyardlardan bizə də bir ailəli, Lord Dillon Simeonovich deyirlər. Bizə bir Simeonovich deyirdik, ailəli etiqaç edir, orada yaşayaq. Yəni, 25 il bu qaçın rayonlarda məktəb olan müəllimlər seçkilərdə bilsin nə fəallıq edirlər. Yenə Azərbaycan Partiyasının namizədini səs verirlər, gedirlər onlara şeylərdə, nə deyirlər karusel. Ona? Karusel yaradırlar, onlara bir canfəşanlıq xidmət edirlər. Zirzəmidə qalan müəllim seçkilərdə yaxın namizədinə qarşı fəallıq edir.
Bu qürursuz bir hərəkətdir. Hətta belə bir cobus desə şərəfsiz bir hərəkətdir. Yəni sən zirzəmdə qalasan, sənə diqqət göstərməyən bir partiyanın namizədi üçün canfəşanlıq eləyəsən. Əfəs bəy, bəlkə problemlər sadaladınız və günahkarlar demədiniz. Kimlərdir? Bax, bir yazıçı olaraq kimləri günahkar görürsünüz? Günahkar odur ki, mən yeni Azərbaycan hakimiyyətinin düzdür, yaxşı işləri də var. Yəni, mən hər şeyi qarlamalı istəmirəm. Gözəl işləri də var, gördükləri abadlıq işləri də var. Məsələn, ASAR xidməti 23 adda növdə xidmət, insanlara xidmət göstərir. Tələbələrin pulsuz qəbuludur, işçilərin test üsulu ilə işə qəbuludur. Yəni, idarə etmədə və başqa işlərdə Yeni Azərbaycan hakimiyyətinin çoxlu uğurları da var. Amma Yeni Azərbaycan hakimiyyətinin qaçqın siyasəti çox acınacaqlıdır, çox bicanədir, hətta düşmənçilik səviyyəsindədir, belə deyirəm. Necə ola bilər ki, milyardları olan neft, qaz ölkəsi səltənətində 25 il zirzəmdə bir adam yaşayar, 25 il çadırda bir adam yaşayar. Yəni, bu bicanəlik də demək olmaz, bu bəlkə də düşmənçilik siyasətidir. Yəni, bu cür ola bilməz. Dövlətin, mən demişəm həmişə, qaşqınlar siyasəti yaratmaz bir haldadır. Və bunun birinci səbəbi qaşqınların ictimai siyasi cəhətdən mövqeyi göstərməmələri. İkinci səbəbdən təbii ki, yap hakimiyyətinin Qarabağlılara qarşı sevgisiz olmalıdır. Onlar qarşı sevgisizdir. Deməli, Bakıda 98% genəli düşdüyü yerdə yaşayır. Rayondakılar da düzdür, çadırdan çıxardıblar, amma iş sad yoxdur. Hərəsinə bir daxma veriblər. Ona görə bağlayıb qapını, gəlbamsın, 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 g